Salamlayıram Əmlak Bazarından dostlar. Bu günləri mən sizləri Abşeron rayonu Masazır qəsəbəsində belə bir gözəl üç otaqlı bir mənzil sizə çəkib təqdim edəcəm. Çəkiliş apardığım qonaq otağıdır. Belə bir Duz gölünə panoraması var. Bu bizim qonaq otağımız. Evdə bütün əşyalar hamısı qalacaq evin içərisində. Bir televizor götürüləcək. Bütün əşyalar qalacaq evdə. Polu qranit döşəmədir. İsti poldur. Bu isə blokdan giriş qapısıdır. İndi isə hamam tualeti sizlərə təqdim edirəm. Bu isə hamamdır. Tuş kabinalı. Belə bir tuş kabinası var. Çox gözəl dizaynla təmir olunmuş bir mənzildir. 3 otaqlı. 110 kvadratdır. Bu isə mətbəx hissəmizdir. Belə bir mətbəxdir. Bütün əşyalar evin içərisində qalacaq. Çox gözəl dizaynla təmir olunub. 110 kvadrat. Gözlətməyim sizi. Qiymət 130 min manata deyilir. Bu isə ikinci yataq otağımız. Çox güzel, gözəl dizaynla təmir olunub. Yüksək səviyyədə. Bu isə üçüncü yataq otağımızdır. Yəni iki yataq otağı, bir qonaq otağı. Üçüncü otağımız. Panoramada Duzlu Gölədir. Çox gözəl dizaynla təmir olunmuş bir mənzildir. Sizlərin də belə bir mənzilləri varsa, buyurub bizə müraciət edin. Tez bir zamanda alışında, satışında sizlərə köməklik göstərək. Mərtəbə olaraq 13-cü mərtəbədir. Bizi izlədiyinizə görə çox sağ olun. Və təqdim edeyim qonaq otağımızı. Dostlar görürsünüz, çox gözəl dizayn verilib evə. Bütün əşyalar evin içərisində qalacaq. Əlaqə nömrələrimiz 055 244 06 23 070 578 87 26. Çox sağ olun bizi izlədiyinizə görə.